İyunun 16-sında Sumqayıt Apellyasiya Məhkəməsində hakim Lətifə Hüseynovanın sədirliyi ilə gənc fəal Cəbbar Savalalının 2 il 6 ay müddətinə azaldıqdan məhrum edilməsi barədə Sumqayıt Şəhər Məhkəməsinin 4 may 2011-ci il tarixdə çıxardığı hökmdən verilmiş apellyasiya şikayəti üzrə məhkəmənin hazırlığı iclas keçirilib. İclasda Cəbbar Savalalı iştirak etməsə də onun vəkilləri Əsəb Əli Mustafayev, Anar Qasımov və dövlət ittihamçısı Azər Osmanov iştirak edib. Prosesdə vəkil Anar Qasımov Cəbbar Savalanlı barəsində həbs qəti imkan tədbirinin seçilməsi barədə qərarın müddətinin bitdiyi üçün onun həbsdə saxlanılmasının qanunsuz olduğunu və buna görə də azadlığa buraxılması barədə vəsadətdə çıxış edib. Daha sonra bu vəsadət təmin edilmədiyi halda vəkil həbsin ev dustaqlığı ilə əvəz edilməsi barədə vəsadət qaldırıb. Eyni zamanda Anar Qasımov apellyasiya instansiyasının məhkəmə baxışının məhkəmə istintaqı aparılmaqla keçirilməsi barədə vəsadət qaldırıb. O, vəsadətini hal şahidlərinin başqa işlərdə də iştirak etməsi, ekspertin rəyinin ziddiyyətli olması ilə əsaslandırıb. Gənc fəalın digər vəkili Əsəb Əli Mustafayev bildirib ki, hökmdə müstəntiq və ekspertin ifadələri açılmayıb, bu ifadələrə hakim tərəfindən qiymət verilməyib, buna görə də vəsadət təmin edilməlidir. Vəsadətlərə münasibət bildirən dövlət ittihamçısı Azər Osmanov qaldırılmış vəsadətlərin əsassız olduğunu və onların təmin edilməməsini xahiş edib. Müşavirədən qayıdan hakim vəsadətlərin təmin edilmədiyini və məhkəmə istintaqı aparılmadan məhkəmə baxışının 30 iyun saat 15:00-a təyin edilməsi barədə qərarını elan edib. Xatırladaq ki, Cəbbar Savalanlı fevralın 5-də qanunsuz narkotik saxlamaq ittihamı ilə həbs edilib. Cəbbar Savalanlıya Cinayət Məcəlləsinin 234.1-ci maddəsi ilə satış məqsədi olmadan qanunsuz olaraq narkotik vasitələri və ya psixotrop maddələri şəxsi istehlak miqdarından artıq miqdarda əldə etmə və ya saxlama cinayət işi açılıb. Sumqayıt Şəhər Məhkəməsi Cəbbar Savalalının 2 il 6 ay müddətinə azadlıqdan məhrum edilməsi barədə 4 may 2011-ci ildə hökm verib.